nəzərdən var, vurma komandaları baş məhkəməli dağcılar. Bugün biz Olimpiya oyunlarında yəni son çıxışımızı bitirdik və idmançımız öz medalı layiq görüldü. Təbii ki, hədəfimiz qızıl medal idi və göründüyümüz kimi, hamımız gördüyü kimi son saniyələrdə bu bir idman şansıdır, hər bir idmançının şansı var. Son saniyələrdə Cavad Ağayev xala əldən verərək Koreya idmançısına məğlub oldu və bu Koreya idmançı da bu yarışın Olimpiya oyunlarının qalibi oldu. Yəni bu yəni bürünc medalları Azərbaycan Respublikasına gedən medalların arasında yəni tədbirə layiq bir medaldır. Çünki Azərbaycan taekwondosu bundan öncəki Olimpiya oyunlarında bir qızıl bir gümüşlə Azərbaycanı sevindirə bilmişdi. Bu da hələ bürüncümüz oldu. Yəni də buna da min şükür. Təbrik edirəm və qarşıda Cavada arzu edirəm ki, bundan sonra da bütün yarışlarda startlı qızıllarla olsun. Cavadın birinci rəqibi İran idmançısı, dünya çempionu idi və son 5 ildə beynəlxalq yarışlar, son 5 ayda beynəlxalq yarışlarda yəni məğlub olmamışdı. Məğlub olmamışdı. Dünya çempionu və Olimpiya oyunlarında lisensiya xarakterli yarışın qalibi idi. Çox gərgin ki, sən döyüşə Cavad ona qalib gələ bildi. Koreya idmançısına Cavad qalib gəlirdi. Yəni gördüyünüz kimi son saniyələrdə bu idman şansıdır. Yəni blok eləsə də yəni altdan zərbə vurdu, yəni çıxdı xal. 15-13 hesabı ilə məğlub oldu. Bu da bir idman şansıdır, ucuzmaq idmançının şansıdır. Amma yenə bürünc medal münasibətlə Cavadı təbrik edirəm. Bu bir Olimpiya oyunlarıdır. Olimpiya oyunlarında medal qazanmaq hər idmançıya qismət olmur. Cavad bu gün sevinsin ki, həm dünya çempionudur, həm də Olimpiya oyunlarının bir mükafatçısıdır. Təbrik edirəm.